Türkiye'nin Anadolu bölgesi Asya ile Avropa'nı bir-birine bağlayan körpü. Konya şehri ise merkezi kapı rolunu oynuyor. Tarixen bir çox mədəniyyətlərin beşiği, Anadolu Səlcuqlu dövlətinin paytaxtı, bəylik və Osmanlıların əsas mərkəzlərindən olan Konya bugün daha çox Mövlanənin vətəni kimi tanınır. Şəhərdə hər şey, hətta yeməklər, şiniyatlar belə Cəlaləddin Ruminin adı ilə bağlıdır. Ən məşhuru isə Mövlanənin çocuqları adlandırılan səmazənlər və səma rəqsləridir. Səma rəqsləri Mövlanənin yolunu tutan, içindəki ilahini axtaranların mənəvi yolu hesab edilir. Baku TV olaraq səmazənlərin məşq prosesini izləmək, onlarla həmsöhbət olmaq imkanımız oldu. Biz buraya çıkarken abdestimizi alıyoruz, niyetimizi ona göre tazeliyoruz. Meydana geçince sema başladısa da her bir turda biz ona çark diyoruz. Her bir çarkımızda Allah, Allah, Allah diyerek sadece bu da Allah ile bağ kurmaya çalışıp Allah'a muhabbet ile bu yolda bulunmaya çalışıyoruz. Səma rəqsi zamanı səmaxananın girişində Mövlanənin prototipi olan şeyx dayanır. Şeyxin dayandığı xət İstiva postu adlanır. Bunun mənası həqiqətə gedən yol deməkdir. Mutrib deyilən musiqi qrupu, səmazənlər və şeyx yerini aldıqdan sonra mərasim başlayır. Neydə musiqi səslənir. Ardınca devri vələd deyilən mərasim başlayır. Şeyx və səmazənlər musiqinin ritminə uyğun olaraq səmaxanada 3 dəfə dövr vururlar. Birinci dövr Allahın günəş, ay, ulduzlar və bütün cansız varlıqları yaratmasını, ikinci bitki aləminin, üçüncü isə heyvanat aləminin yaranmasını təmsil edir. Hər posta çatdıqda səmazənlər hörmət əlaməti olaraq bir-birinə təzim edirlər. Devir vələd bitdikdən sonra posta yerini alan şeyx, qara geyimlərini çıxaran səmazənlərlə üz-üzə gəlir və görüşdüyü səmazən rəqsə başlayır. Bu, insanın doğulduğunu simvolizə edir. Kəfən rəmzi, ağ geyimli olan səmazən meydana girəndə əlləri ilə çiynini qucaqlayır. Səmaya başladıqdan sonra sağ əl yuxarı, sol əl isə aşağı şəkildə açılır. Bunlar haqqın birliyinə və haqqdan alıb haqqa veririk, özümüz bir şey etmirik anlamına işarədir. Səmazənlər eyni mərasimi 4 dəfə təkrarladıqdan sonra şeyx səmaya girir. İki əli ilə əynindəki qara üst geyiminin iki ucunu tutur və hər kəsə ürəyinin açıq olduğu mesajını verir. Sonda səslənən ney səsi ilə şeyx postu tərk edir və səma rəqsi mərasimi bitir. Görmüş olduğunuz səma tamçaq hərəkətinə biz bir gündə başlamıyoruz. Çox-çox uzun bir eğitimden, 6 ay ilə 1 sene arasında değişen bir eğitimden geçiyoruz. Bir sene sonra o semazen can meydana çıkabilir hale geliyor. Ama meydana çıktıktan sonra da nasıl durması gerekir, ne de kolaşması gerekir, nasıl yürümesi gerekir. Buna aslında bitmeyen bir ilim dairesi diyebiliriz buna. Uzun süreç, eğitim metodu uzun süreye devam edebiliyor. Tabii küçük yaştan başlamak iyi olabiliyor. Çünkü artık bedeni durumda olduğu için bu fiziki durumlar ön plana çıkıyor. Səmazənlər fırlanarkən Allah barədə düşünür, adını çəkir və dualar oxuyurlar. Dönərkən başlarının fırlanmaması üçün isə bu işlə mütəmadi məşğul olur və bədənlərini öyrəşdirirlər.